Azərbaycan Respublikasının Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov Şamaxıda vətəndaşları qəbul edib. Qəbulda Şamaxı və Qobustan sakinləri iştirak ediblər. Qəbulda 11-dən çox vətəndaş iştirak edib. Müraciətlərin bir qismi yerindəcə həll edilib, Nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər qeydə alınaraq aidiyyəti üzrə göndəriləcəyi bildirilib, bir qismi isə baxılması üçün icraya yönləndirilib.